2023-cü ilə qədər Bakı köhnə liftlərlə bir dəfəli vidalaşacaq. Rəşad Vəkiloğlunun reportajından biləcəyik. Ölkə başçısının bu ilin əvvəli paytaxt üzrə bəzi çox mənzilli yaşayış binalarının lift təsərrüfatının yenilənməsi və istismar müddətini başa vurmuş liftlərin dəyişdirilməsi ilə bağlı imzaladığı sərəncamın artıq icrasına start verildi. İlkin olaraq 542 liftin dəyişdirilməsi üçün vəsait ayrılıb ki, bu işlərə də pilot layihə olaraq Nizami rayonundan start verildi. Nümunə üçün Almaniyadan gətirilən lift Nizami rayonu Qaraqarayev prospekti 47 ünvanında yerləşən 9 mərtəbəli yaşayış binasında quraşdırılıb. Yeni liftlər keyfiyyət və texniki parametrlərinə görə əvvəllər alınan liftlərə nisbətən daha üstün olmaqla yanaşı qiymət baxımından da ucuzdur. Yeni liftin təqdimat mərasimi Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndələri, Almaniyanın müvafiq şirkətinin və Bakı Şəhər Lift Təmir İstehsalat Birliyinin nümayəndələri iştirak edirdi. Biz Azərbaycanla yeni əməkdaşlıq etməyə başlamışıq. Hal-hazırda bir ədəd lift nümunə üçün gətirilərək quraşdırılıb və təqdimat mərasimi keçirildikdən sonra biz yenidən 541 ədəd liftin sökülməsi və yenisi ilə əvəzlənməsini nəzərdə tutmuşuq. Bakı Şəhər Lift Təmir İstehsalat Birliyinin baş direktoru Xalid Əkbərov bildirdi ki, paytaxtda 2500-dən çox istismar müddəti başa çatmış lift var ki, 2019-2023-cü illər ərzində mərhələli şəkildə bu liftlərin tamamilə yenilənməsi həyata keçiriləcək. İnsanların liftə qalan zaman burada GPS sistemi var ki, hansı ki bir mərtəbə düşəcək aşağı, orada işıqlanma olacaq, ventilyasiyası var içində, çağırış sistemləri var. Hamısı bu başdan nəzərdə alınır. Məlumat üçün bildirək ki, 2023-cü ilə kimi paytaxtda 913 lift 9 mərtəbəli, qalan 123 lift isə 10 mərtəbə və daha hündür olan binalarda quraşdırılması nəzərdə tutulub.